Sabirabad rayonunda fəaliyyət göstərən uşaq bağçalarının birində gözətçi işləyən və orada yaşayan Sabirabad rayonunun Ulacı kənd sakini 52 yaşlı Mübarək Ağayevanın küt alətlə qətlə yetirilmiş meyidi aşkar edilib. Faktla bağlı Sabirabad rayon prokurorluğu tərəfindən cinayət işi açılıb. Prokurorluq və polis əməkdaşlarının həyata keçirdiyi kompleks istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, zərər çəkmişin tanışı Əlağa Sultanov iyulun 21-i saat 21 radələrində şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı küt əşya ilə Mübarək Ağayevanın baş və bədəninin müxtəlif nahiyələrinə xəsarət yetirərək sonuncunu qəsdən öldürüb. Faktla bağlı Sabirabad rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Əlağa Sultanov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda istintaq davam etdirilir. Qeyd edək ki, qətli törətməkdə şübhəli bilinən Əlağa Sultanov Sabirabad rayonlar arası mühafizə bölməsinin polis əməkdaşıdır. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.